Günün xəbərləri. Avropa Şurası Nazirlər Komitəsi Azərbaycanı İnqilab Fətullahovu azad etməyə çağırıb. NATO-nun yeni strategiya konsepsiyasına dair toplantı keçirilib. Hakimiyyət iqtisadiyyata dair məlumatları açıqlamaqda maraqlı deyil. Avropa Şurası Nazirlər Komitəsi jurnalist İnqilab Fətullahovun işi üzrə yekun rəyini açıqlayıb. Nazirlər Komitəsinin məlumatında deyilir ki, Avropa Konvensiyasının 46-cı maddəsinə uyğun olaraq Avropa Şurasının üzvü olan dövlət Avropa İnsan Hüquqları Məhkəməsinin aşkar etdiyi pozuntulara mümkün qədər tez son qoymalıdır. 46-cı maddəyə uyğun olaraq ərizəçi dərhal azad olunmalıdır. Azərbaycan Ali Məhkəməsinin 11 noyabr tarixli qərarı onun azadlığa buraxılması məsələsinin həllinə imkan verir. Lakin narahatlıqla qeyd edirik ki, ərizəçi indiyə qədər həbsdə saxlanılır və 2007-ci il aprelin 20-sindən onun ədalətsiz həbsinin səbəbləri barədə suallar qalır. Azərbaycan hakimiyyətinin bu iclasda qaldırılan məsələdə hal baxmağa və ərizəçinin həbsinin dayandırılması üçün bütün tədbirləri görməyə, əgər zərurət varsa cəzanın başqa tədbirlə əvəzlənməsinə çağırıq, deyə sənəddə vurğulanır. Xatırladaq ki, jurnalist apellyasiya şikayətində narkotik saxlama ittihamları barəsində 2 il 6 ay müddətinə həbs hökmü çıxarmış Qaradağ rayon məhkəməsinin 6 il tarixli qərarının ləğvini və dərhal azad edilməsini tələb edir. Habelə İnqilab Fətullahov 2007-ci ildə terrorlə hədələmə və digər ittihamlarla 8 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi onun təqsirsiz olduğu və dərhal azad edilməsi barədə qərar çıxarıb. Ali Məhkəmənin plenumu isə bu qərarı qismən təmin edib. Dekabrın 7-sində Landmark Biznes Mərkəzində Rumuniyanın Azərbaycandakı səfirliyi və Azərbaycan NATO Əməkdaşlıq İnstitutunun birgə təşkil etdiyi NATO-nun Lisabon samiti yeni strategiya konsepsiyası mövzusunda konfrans keçirib. Konfransda NATO üzv dövlətlərinin Bakıdakı səfirliklərinin diplomatları, ekspertlər, müxalifət partiyalarının liderləri, qeyri-hökumət təşkilatlarının təmsilçiləri iştirak ediblər. Tədbirdə NATO-nun Lisabon samitinin yekunları, NATO-nun yeni strateji konsepsiyası, NATO-Azərbaycan əlaqələri, NATO-Rusiya münasibətləri, regional təhlükəsizlik, Əfqanistanda vəziyyət, Gürcüstan, Ukrayna və Azərbaycanın NATO ilə əməkdaşlığının perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. NATO-nun yeni 10 illik strategiyasında yenə də kollektiv müdafiə sarsılma sənəd kimi qəbul edilib. NATO-Rusiya əməkdaşlığı da çox vacib şəkildə balanslaşdırılıb. Müştərək təşəbbüslər nəticəsində raketlərə qarşı mübarizə və Əfqanistanla bağlı müzakirələr aparılacaq. Gürcüstan və Ukraynanın üzvlüyü gündəlikdə qalır və Gürcüstanın ərazi bütövlüyü gündəlikdən çıxarılmayıb, deyə Polşanın Azərbaycandakı səfiri Mikhail Labrin də bildirib. O hesab edir ki, hazırda kütləvi qırğın silahlarından istifadə ehtimalı yüksəkdir və bunun qarşısının alınması hazırlığı yetərincə deyil. Bundan başqa tədbirdə Gürcüstanın Azərbaycandakı müvəqqəti işlər üzrə vəkili Nikolas Kogidisi, Şərq-Qərb Əvraşdırmalar Mərkəzinin rəhbəri Ərəsin Oruçlu, Bakı Dövlət Universitetinin müəllimi Bəxtiyar Aslanbəyli, ekspert Sülhəddin Əkbər, Müsavat Partiyasının başqanı İsa Qəmbər, AXCP sədri Əli Kərimli, Doktor Nəcun Aslan Hərbi Araşdırmalar Mərkəzinin sədri Cəsur Məmmədov, hərbi ekspert Üzeyir Cəfərov NATO-Azərbaycan münasibətlərindən danışıblar. İqtisadi Təşəbbüslərə Yardım İctimai Mərkəzi dekabrın 7-sində media mərkəzində iqtisadi informasiyaların açıqlığı və informasiyaların əlçatan olmanın mövzusində tədbir keçirib. Birliyin əməkdaşı Rövşən Ağayev iqtisadi informasiyanın əldə edilməsində vəziyyətin tam acınacaqlı olmadığını deyib. İnformasiyanın əldə edilməsini təmin edən yaxşı qanunlar olsa da, bu qanunların işləmədiyi bildirilir. Bu səbəbdən informasiya əldə edilməsində problemlər yaşandığı nəzərə çatdırılıb. Korrupsiya, rüşvət kimi bəlalara qarşı mübarizədə iqtisadi informasiyalara çıxışın olması vacib sayılır. Bu sahədə informasiyanın açıq olmamağı hökumətə inamsızlığın növrəsində durduğu vurğulanıb. Jurnalistin iqtisadi informasiyaya çıxışı olmadıqda iqtisadi siyasəti təftiş edə bilməməyə qeyd olunub. Bu siyasət təftiş edilmədikdə isə hökumətin səmərəli işləməsi mümkünlüyü şübhə altına alınıb. Cəmiyyətin iqtisadi informasiyalar əldə etməsində mövcud maneələrə toxunan natiq bildirib ki, hakimiyyətin bu məsələdə maraqlı olmamağı, vətəndaş cəmiyyətinin passiv olması, qeyri-hökumət təşkilatları ilə kütləvi informasiya vasitələri arasında əlaqələrin zəifliyi buna səbəbdir. Digər tərəfdən isə ölkədə müstəqil mətbuatın dairəsinin daralması üzündən bu informasiyaları dərd etməyə maraqlı olan kütləvi informasiya vasitələrinin sayının kəskin azalması da maneələr sırasında göstərilib.